Tehran Moskvada istədiyini ala bilməyib. Ən azı iki ölkənin xarici işlər nazirləri Lavrovla Abdullahyan görüşü ilə bağlı açıqlamalar bunu deməyə əsas verir. Belə ki, Sergey Lavrovun mətbuat konferansında Cənubi Qafqazla bağlı fikirləri iki hissədən ibarət olub. Rusiyanın Qarabağ məsələsinin həllindəki rolunun göstərilməsi və altılıq platformasının yaradılmasının vacibliyi. Cənubi Qafqaz ətrafında cərəyan edən hadisələr kontekstində Azərbaycan, Ermənistan, Gürcüstan, İran, Rusiya və Türkiyənin daxil olacağı 3+3 formatının yaradılması təşəbbüsünü müzakirə etdik. İran bu təşəbbüsə müsbət yanaşır. Eyni mövqeyi Azərbaycan və Türkiyədə də müşahidə edirik. Hazırda Ermənistanlı həmkarlarımızla işləyirik. Hesab edirik ki, yaşadığı problemlərə rəğmən Gürcüstan da regionun sürətli inkişafı üzrə bu cür konsultasiyalar mexanizminin yaradılmasında öz marağını görə biləcək. Xatırladaq ki, İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan dünən Moskvada görüşdən öncə bildirib ki, Tehran Moskvadan regionda siyanistlər və terrorçuların mövcudluğuna reaksiya gözləyir. Stat, Lavrovla görüşdə biz Cənubi Qafqazdakı proseslər haqqında mövqelərimizi çatdırmaq niyyətindəyik. Gözləyirik ki, Rusiya regionda sərhədlərin mümkün dəyişikliyinə həssas reaksiya verəcək. Statın sonu. Lakin nəticə itibarilə İranın gözləntisi özünü doğrultmayıb.